Gəncədə Beynəlxalq Könüllülər Günü qeyd olunub. Azərbaycan Dövlət Aqrar Universitetinin tələbələrindən ibarət Aqrar İnkişaf Könüllülərinin təşkilatçılığı ilə keçirilən yığıncaqda region gənclərinin respublikada keçirilən müxtəlif beynəlxalq tədbirlərdə uğurlu könüllülük fəaliyyətindən söz açılıb. Yeni yaradılan Aqrar İnkişaf Könüllülərinin də əsas məqsədi aqrar sahənin inkişafı, bu sahədə fəaliyyət göstərə biləcək ixtisaslaşmış kadrların yaranmasına təkan verməkdir. Eləcə də innovativ texnologiyaların və mövcud resursların əməli istifadəsini təbliğ eləmək aqrar inkişaf könüllülərinin əsas hədəfləri sırasındadır. Könüllülük bizim üçün əvəz olmayan bir dəyərdir. Biz aqrar inkişaf könüllüləri olaraq aqrar sahədə ictimai dəstəyi nümayiş elətdirmək üçün fəaliyyət göstəririk. Gəncə şəhərində bizim bir sıra fəaliyyətlərimiz olmuşdur. Bundan başqa biz nəzərdə tutmuşuq ki, şəhərimizdə sırf aqrar sahəyə dəstək məqsədi ilə, aqrar sahənin populyarlaşdırılması məqsədi ilə bir sıra fəaliyyətlər həyata keçirək ki, bu baxımdan da aqrar sahəyə ictimai dəstəyimizi nümayiş elətdirək. Biz aqrar inkişaf könüllüləri bu cür layihələrdə çox iştirak etmişik. Könüllülük bizim üçün çox stimul verici bir hissdir. Çox xoş bir hadisədir ki, bu cür layihələr Gəncə şəhərində tez-tez keçirilmişdir. Mən fəxr edirəm ki, aqrar inkişaf könüllülərinin bir üzvüyəm və bu bizə həyatımızda yeni başlanğıclara imza atmağa stimul verəcəkdir.